Şamaxıda qohumlar arasında baş verən dava zamanı bir nəfər ağır xəsarət alıb. Rayonun Bığırlı kənd sakini 1975-ci il təvəllüdlü Almirzəyev Bəhərçin Əli Məmmədoğlu baş və bədənin müxtəlif nahiyələrindən çapılmış əzilmiş yarası diaqnozu ilə Şamaxı rayon mərkəzi xəstəxanasına gətirilib. Bəhərçin Almirzəyev qardaşı oğulları Adəm Qorxmaz və Elşən Almirzəyevlər tərəfindən ağacla və yumruqla döyüldüyünü bildirib. Hazırda onun vəziyyəti orta ağır olaraq qalır. Zərər çəkmiş şəxs münaqişənin söyüşə görə baş verdiyini iddia edir. Bəhərçin Almirzəyev qeyd edib ki, qardaşı oğlanları əvvəlcə küçədə onun oğlunu nalayiq sözlərlə təhqir ediblər. Əmi buna görə qardaşı oğullarına tövsiyə verdiyinə görə qəflətən onların hücumuna məruz qaldığını deyib. Faktla bağlı araşdırma aparılır. Uşağı babası mağazin göndərmişdi, mağazinə. Uşağı yolda asfaltda qabağına keçir, içkili vəziyyətdə, anası ilə maşında. Uşağa deyib ki, söyüb, uşağa deyib ki, bir də səhv yolda keçən görməyib. Uşaq cümlə gəlib ki, mənə xəbər versin. Gəldim, dedi ki, bəs mənə ata belə sözlər dedi. Maşından da, hə. Uşaq da gəldi mənə dedi, mən də getdim görüb ki, nədir, nə olub da. Mənə asfaltda, asfaltda öyrənən 150 metr qalmış. Gəldi, dedi ki, gördüm, üçü də 50 ağacda çıxdı, dədəsi qaçır, çıxdı 4-də. Gəldi üstümə, hə. Gəldi, daş, ağac vurdular, cahmanın şeyini aralandı, araladılar mənə. Qəsdə mənə öldürəcəkdir.